iyunun sonlarından dolların satışına limit qoyulub. Banklardakı valyuta dəyişmə məntəqələrində şəxsiyyət vəsiqəsi ilə yalnız 500 dollar almaq mümkündür. Bu haqda Azadlıq Radiosuna danışan Bakı sakinləri deyir ki, dolların satılmaması onların işini əngələ çevirib. Dollarla bağlı vəziyyət budur ki, qardaş, hamısı insanlar təşviş içindədir. Fikirləşirlər ki, dollar qalxacaq. Azərbaycana da gələn məhsullar hamısı dollarla gəlir. Çünki Azərbaycanın yerli istehsal hesabı yoxdur. Heç nə olmadığına görə də təbiidir ki, bu Azərbaycana girən məhsul dollarla gəlir. Biz manat aparıb xarici ölkəyə verirsiniz, bizə təbii ki, manatla maşın verməzlər ki. Dollar da bu son vaxtlarda qıtlaşıb. Bilmirik də problem nə ilə əlaqədardır. Biridir qalxacaq, biridir Milli Bankın göstərişini gözləyirik. Çətindir, vəziyyət çox çətindir. Dolların vəziyyəti belədir ki, qardaş, bu dəqiqə yəni bu inamarkalarda hamısı satış alış dollarlandı. Ona görə də bu saat dolları almaq qərizdir biz üçün. Gedirik bankədə 500 dollardan artıq vermirlər. Yerli media Maliyyə Bazarına Nəzarət Palatasının banklarda monitoring apardığını və dollar satmayan bankların cəzalandırıldığını yazır. Amma ekspert Əkrəm Həsənov hesab edir ki, bu cür inzibati yollarla dollar qıtlığının qarşısını almaq mümkün olmayacaq. Bazarda dollar qıtlığı var indi hazırda və qıtlıq da təbii onunla bağlıdır ki, banklarda növbəti devalvasiya gözləntisi var və təbii ki, bazarda devalvasiyanın olub-olmamasını banklardan yaxşı heç kəs bilmir. Ona görə də yəni banklar əldə etdikləri dolları əhaliyə satmaq istəmirlər. Məlum oldu ki, Maliyyə Bazarlarına Nəzarət Palatası hətta banklara göstəriş də verib ki, onlar dolları satmağa davam etsinlər. Amma əlbəttə belə məsələlər inzibati yolla həll edilə bilməz. Uzun müddətli perspektiv götürsək, yəqin ki, yaxın bir il ərzində yəni dolların manata olan mədənləsi 2 manatı da vurub keçəcəkdir. Qarabazarda ABŞ dollarının dəyəri 1 manat 60 qəpiyədək yüksəlib. Hərraclarda bankların dollar istəyi yarım milyard həddini aşıb. İyunun 30-da Azərbaycan Dövlət Neft Fondu daha bir hərrac keçirib. Hərraca qatılan 29 bank 50 milyon dollar alıb.